Allah Azza ve Celle buyurur: وَلَا تَكْفُوا مَا لَيْسَ لَكَ بِهِ عِلْمٍ. Haqqında məlumatın olmadığı bir işin dalınca getmə. Yəni, əmin olmadığın şeylərin dalınca getmə. Sonra əlavə edir: çünki qulaq, göz və qəlb bunların hamısı sahibinin əməlləri barəsində sorğu-sual olunacaqdır. Və beləliklə Allah Azza ve Celle bunların önəmini vurğuluyor. Ərəb dili haqqında məlumatı olanlar görür ki, ayədə Allah Teala kullu tikə deyil, kullu ulaikə ifadəsini işlədir. Allah xüsusilə vurğuluyor ki, eşitmək önəmlidir, necə dərk etmək önəmlidir, Allaha qarşı nə hiss etdiyin önəmlidir. Və Allah onları ulaikə adlandıraraq xüsusi məna kəsb etdiklərini vurğuluyor. Və beləliklə Allah Azza ve Celle sənin xüsusilə də baxış bucağını dəyişməsində və Allaha qovuşmazdan əvvəl sonunun necə olacağında bunun çox vacib bir məqam olduğunu bildirir. Haqqında məlumatın olmadığı bir işin dalınca getmə. Bu ayə ilə yanaşı, bu mövzuda sizlərlə paylaşmaq istədiyimiz başqa xırda məqamlar da var. Adətən dini baxımdan bir mövzu haqqında dəqiq məlumat əldə etməmiş, hər hansı bir şeylə əməl etmirik. O zamana qədər ki, arxayınlıqla bu fikrin Allahın ayələri ilə və ya Peyğəmbər sallallahu aleyhi və səlləmdən gələn hədislərlə təsdiq olunduğundan əmin oluruq. Məsələ burasındadır ki, biz Quranda hər hansı bir fikri eşidirik. Yəni, kimdənsə hər hansı bir cümlənin Quranda keçdiyini eşidirik və adətən bu fikir haqqında öz aramızda müzakirələr aparmağa başlayırıq. Üzücü olan da odur ki, müzakirə etdiyimiz bu mövzu haqqında çoxumuzun da çox da məlumatı olmur. Yəni, bu məsələ haqqında çox şey bilmirik. Bilgimiz sadəcə kimdənsə eşitdiklərimiz və ya internetdə gördüklərimiz qədər olur. Və bəzən də fikirlərimizi bir-birimizlə sırf qarşımızdakına məsləhət vermək üçün paylaşırıq. Həm də ayə və hədislərdən sitatlar gətirərək. Və adətən söylədiyimiz bu ayələrin və hədislərin tam olaraq nədən bəhs etdiyini özümüz belə dəqiq bilmirik. Sadəcə bunu bildiyimizi zənn edirik. Çünki ayənin tərcüməsini eşitmişik və ya necəsi nədən bəhs etdiyini bilirik. Beləcə bunu fürsət düşən kimi danışmağa başlayırıq. Məsələn, biri digərinə hədis misal gətirir və deyir: sən bunu belə etməlisən. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm bu haqda belə buyurub. Buxarıda keçir, səhih hədisdir. Aydındır, doğru deyirsən, səhih bir hədisdir. Başa düşdüm. Bəs Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bunu kimə söyləmişdi? Nə zaman söyləmişdi? Bu məsələ haqqında başqa nələr deyib? Xitab etdiyi insan bu hədisi necə qəbul edib? Necə anlayıb? Və bundan sonrakı reaksiyası, davranışı necə olub? O da hədisi eyni ilə sənin mənə başa salmağa çalışdığın şəkildə anlamışdı. Bəlkə sənin bu məsələ haqqında bilmədiyin başqa şeylər də var. Demək istədiyimiz odur ki, bu hədislərin özünə məxsus məzmunları, bir hekayələri vardır. Bu bilirsiniz nəyə bənzəyir? Fərz edin, iki dostunuz bir-biri ilə danışır. Və siz onların yanından keçəndə eşidirsiniz ki, biri o birinə deyir, səni öldürəcəm. Və siz sadəcə məsələnin öldürəcəm hissəsini eşidirsiniz və tez bunu polisə xəbər verməyə qaçırsınız. Çünki o indi dostunu öldürəcəyini dedi. Bunu öz qulaqlarınızla eşitdiniz və bu söz doğrudur. Bəli, haqlısınız. O bunu dedi. Amma bunu deyərkən basketbolda onu məğlub edəcəyini nəzərdə tuturdu. Sadəcə olaraq, bax oyunda başına nələr gətirəcəm demək istəmişdi. O tamamilə fərqli bir şey nəzərdə tutmuşdu. Yəni, məzmun hər şeyi dəyişə bilir. Qalxıb sadəcə, ey, bax bu kitabda keçir deməyin, hələ ki onun məğzini anlamağın mənasına gəlmir. Bu hərəkətin özü elimsiz, bilgisiz şəkildə danışmaqdan ibarətdir. Bu da haqqında dəqiq məlumatınız olmayan bir şeyin arxasınıza düşməkdir və bu çox təhlükəlidir. Bu o deməkdir ki, sən və mən bunu tam olaraq anlamırıq və əlavə olaraq da başqaları ilə paylaşaraq onların həyatını bir az da çətinləşdiririk. Ona görə də biz bu məsələlərdə diqqətli davranmalıyıq. Səbirli olmaq, şükür etmək və bunun kimi bir çox ümumi şeylər haqqında məlumatınız ola bilər. Bu çox yaxşı bir şeydir. Amma başqa məsələlər də var. İfadələrin məzmunundan kənarda istifadə edilməsinə dair başqa bir misal verək. Bir ana öz övladından dolayı çox məyus olur. Oğlu ibadəti buraxıb, içki içməyə başlayıb. Evə gez-gez gəlir, qızlarla zaman keçirir və s. Ana isə dininə bağlı bir qadındır. Və ana durmadan oğluna nəsihətlər verməklə və ona təzyiq göstərməklə daha da pis təsir edir. Sonra bir gün oğluna, artıq mənim oğlum deyilsən deyir. Və qadın bu söz deməsinə Qurandan dəlil də gətirir. Mən bunu deyərkən içim rahat idi. Çünki Allah bunu Nuh aleyhisselama belə demişdi. Yəni Hud surəsi 46-cı ayəni əsas götürürdü. Nuh aleyhisselam düzəltdiyi gəmidə olanda və oğlu suda boğulanda bu mənim ailəmdir demişdi. Həmin vaxt Allah Azza və Cəllə isə Nuh aleyhisselamə o sənin ailəndən deyil demişdi. Çünki o yaxşı biri deyildi. Və bu ana da düşündü ki, mənim də oğlum yaxşı deyil və mən də Nuh aleyhisselamın oğluna deyiləni oğlum üçün deyə bilərəm. Bəs onda belə bir sual çıxır.
Sən öz övladına Nuh aleyhisselam kimi 950 il boyunca öyüd vermisənmi? Və Allah sənə onu oğulluqdan çıxarmaq üçün haqq veribmi? Nə zamandan bəri bu problemin var? Son 9 aydır. Yaxşı, deməli Nuh aleyhisselamın sözünü söyləməyinə hələ 949 ilin var. Sakit ol, o hələ də sənin övladındır. Onun üçün dua edirsən, bu əsəb vericidir, amma bunu etmə. Qurandan bir ayəni əlində bayraq edərək, mən işimi tamamladım deyə düşünmə. Bu heç də yaxşı şey deyil. Bu yenə də ayədə deyilənin eynisidir. Bu sözləri bir daha xatırlayın. Allah Teala Ənfal surəsi 21-ci ayədə belə deyir. Eşitmədikləri halda, eşitdik deyənlər kimi olmayın. Buna görədir ki, Allah Teala buyurur, məyər onlar Quran haqqında düşünmürlərmi? Yoxsa qəlbləri qıfıllıdır? Bu sözlərdən heç nə xatırlamasan belə, bu hissəni xüsusilə yadda saxla. Allah Teala Quran üzərində dərindən düşünməyən insanları təşviq edir. Məyər onlar Quran haqqında düşünmürlərmi? Yoxsa qəlbləri qıfıllıdır? Yəni onların öz kilidləridir qəlblərini bağlayıb. Bu nə deməkdir? Bu o deməkdir ki, sənin ön yarğın var, qərəzlisən. Bəzi şeylər məni dəhşətə gətirir, bəzi şeylər məni çox əsəbləşdirir deyirsən. Bəzi şeylər var ki, onları oğlumun, qızımın və ya həyat yoldaşımın, hətta valideynlərimin üzərinə atmaq istəyirəm. Mən onlarla mübahisə etmək və haqlı olduğumu sübut etmək istəyirəm. Mənim qalbim artıq kilidlənib. Sonra Allahın sözlərinə baxıb, ayə və ya hədisi tapıb onların üzlərinə deyəndə artıq onların səhv olduğunu sübut etmiş olacam və onlara etmələrini istədiyim şeyi etdirmiş olacam. Mən Allahın kitabına onun rızası üçün deyil, sırf söz savaşında güclü silah tapa bilmək üçün baxdım. Bəli, bu elə qəlblərdəki kiliddir və bu Allah Teala'ya qarşı cinayətdir. Biri Allahın ayələri və ya hədislərdən sitat gətirirsə, bu onun cinayət işləmədiyi anlamına gəlməz. Bu da elə ayədə deyilən mənaya gəlir. Buna görədir ki, Allah Teala xüsusilə vurğulayır. Qulaq, göz və qəlb bunların hamısı sahiblərinin əməlləri barəsində sorğu-sual olunacaqlar. Bəlkə də sən öz əsəb və qəzəbinə görə dini istifadə edirsən. Allahın hikmət dolu sözlərini öz məqsədlərin üçün istifadə edirsən. Amma bu, həqiqətən ciddi problemdir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.